Насколько я понимаю, вопрос о том, можно ли у новорожденного ребенка увидеть какие-то признаки, которые могут говорить о том, что через какое-то время у него могут проявиться какие-то проблемы, связанные Первые три месяца, да? Ну, первые три месяца. Ну, ага. Скажем так, вообще, ну, это зависит от стран. В разных странах подходят врачи по-разному. В первые месяцы можно увидеть какие-то намеки на то, что у ребенка есть какие-то неврологические проблемы. Любой опытный врач детский это, и опытные родители тоже могут это определить. Но однозначно сказать, что вот эти проблемы могут привести к проблемам, которые называются проблемы аутистического спектра, на мой взгляд, невозможно. Потому что, ну, непонятно, это может как бы само пройти. Ну, добавим, что это в случае, если есть невысокая степень поражения органического, тогда организм это как бы сам он восстанавливается и это проходит. Что будет в дальнейшем, невозможно сказать. Но то, что нам известно в большинстве стран мира, о том, что у ребенка есть какие-то проблемы аутистического спектра, это начинают рассматривать где-то в 2-3 года, не раньше. Вот ответ. Ваш ответ. Тамашачыларымыз, сізді де һәр заман маракландырыр, әле менің өзім де маракландырыр, ки көресең, ұшақ доғылан кими, янында ұшақ әкімі бар, дейек ки, гинекологлар бар, доғыш әкімі бар, невропатолог бар. Олар хисседілер ми ки, бұл ұшақта аутизм әламеті бар? Һәр кесі бұл суал маракландырыр. Давид бей сөйлейір ки, доғышта, yeni doğulan uşaqda heç ilk 3 aylığında da belə, 6 aylığında da belə bunu hiss etmək mümkün deyil. Düzdür, onun hər hansı bir nevroloji xəstəliyini həkim həmən söylüyür. Amma o nevroloji xəstəliyi uşaqda varsa və hal-hazırda deyək ki, uşaq 3 aylıqdır, nevroloji hər hansı bir xəstəlikdə müalicə alır. Bu o demək deyil ki, uşaq autizmdən əziyyət çəkəcək sonra. Bunu dünyanın deyir ki, heç bir ölkəsində, yəni bunu demək mümkün deyil. Yalnız və yalnız uşaq 2-3 yaşına çatdıqdan sonra ki, uşaq danışmağa başlamalıdır, danışmır, yeriməyə başlamalıdır, yerimir və yaxud yeriyir, barmaqlarının ucunda yeriyir və yaxud danışmalıdır digər uşaqlar kimi danışmır. O vəziyyətə gəlib çatanda artıq bilinir ki, autizmin əlamətləri var. Və uşağın amma göz kontaktından bilmək olarmı, Yelena xanım? Göz kontaktı. Deyək ki, uşağın 1 yaşı, ya 8 aylıqdır uşaq. Uşağı axı belə deyək deyil, qucağında da tutanda uşaq səninlə göz kontaktında olur axı. Baxmırsa sənə? Baxmırsa sənə, это уже признак, но это факт deyil ki, что həqiqətən autizmi. Aha, bu onun ilkin əlamətidir. Bəli. Amma uşaq deyək ki, 6 aylıqdır. Uh-huh. Uşaq sənin gözünə baxmır. Və uşağı oynadırsan, qucağında sənin gözünə baxmır 6 aylıqda. Valideyn həmə müraciət etməlidirmi? Əlbəttə ki, valideyn həkimə müraciət etməlidir ki, və bilməlidir ki, nə problem varsa, nədəndir baxmır. İlkin olaraq nevropatoloqa müraciət, uşaq həkiminə müraciət etməlidir. Bəli, və yaxud nevropatoloqa. Yəqin ki, uşaq həkimə müraciət edəcək, uşaq həkimi nevropatoloqa yönləndirəcək. Bəli. İlkin olaraq, əgər gözünüzə baxmırsa, əziz tamaşaçılarımız, sizinlə təmas qurmursa, uşaq gözünü yayındırır, hə, qaçırdır gözünü, düzdür. Demək, bu ilkin əlamət ola bilər. Ola bilər, amma bu fakt deyil. Aha. Я должен дополнить, что то, что я сказал ранее, это касается состояний ребенка после рождения, когда какие-то проявления, они проявлены слабо. В случае, когда речь идет о серьезных нарушениях, которые были замечены во время вынашивания ребенка, когда после рождения произошли какие-то родовые, во время рождения произошли родовые травмы, когда после рождения были зафиксированы и какие-то генетические заболевания, когда были зафиксированы, например, в крови ребенка после рождения антитела какому-то вирусу, например, Эпштейн-Барра и других. То есть, что значит антитела? Это значит, что вирус был, сейчас его как бы нет, но он уже навредил.
Вот в таком случае, когда выявлены антитела, к примеру, в крови ребенка, то да, большая вероятность того, что могут быть проблемы аутистического спектра. В любом случае, всегда все индивидуально и нужно консультироваться с опытными врачами-педиатрами. Demek, yeni doğulmuş uşaqlarda, yəni nədən ehtiyat etmək lazımdır, əziz tamaşaçılarımız? Birinci, doğuş zamanı travma alan uşaqlar, doğuşda travması olan uşaqlarda güman etmək olar. Yəni, uşağı bir 3-4 yaşına qədər nəzarətdə saxlamaq lazımdır. Çünki uşaq doğuşda travma ilə doğulub. Genetikasında bir problem olan, genetik olaraq hansısa bir xəstəliklərin daşıyıcısı olan uşaqda, o uşaqlarda təhlükəli ola bilər. Nəzarətdə saxlamaq lazımdır. Və üçüncünü nə dedi? Genetikasını. Bir də viruslara yoluxmuş uşaq. Yəni, hamiləlik dövründə də ana hansısa bir virusa yoluxubsa və o virus uşağa keçibsə, doğulandan sonra həmən virus uşaqda analizdən sonra aşkarlanıbsa, əziz tamaşaçılarımız, yenə ehtiyatlı olmaq lazımdır. Yəni, bu tip uşaq, üç tip uşaq dedi. Birincisi, travma almış uşaqlar doğuşda. İkincisi, genetikasında problemi olan hansısa bir xəstəliyin daşıyıcısı və virusa yoluxmuş uşaqlarda yenə diqqətli olmaq lazımdır. Hər zaman uşaq həkimlərinə müraciət etmək lazımdır. Vaxt aşırı və nevropatoloq müayinəsindən də keçirtmək lazımdır.